Bu ilin avqust ayı hava dəyişiklikləri ilə dolu oldu. ZTVAZ xəbər verir ki, bunu açıqlamasında Milli Hidrometeorologiya Xidmətinin rəisi Umariya Tağıyeva bildirib. Onun sözlərinə görə Şaxdağda yağıntı nəticəsində 15 cm hündürlükdə qar əmələ gəlib. 2019-cu ildən aparılan müşahidələr zamanı bu ilk belə hadisədir. Ötən ilin avqustun sonunda yalnız sulu qar müşahidə olunmuşdu. Bir çox rayonlarda sutka ərzində düşən yağıntının miqdarı aylıq normaya yaxın olub. Eyni zamanda paytaxtda gün ərzində düşən yağıntının miqdarı aylıq normadan çox olub. Güclü külək nəticəsində dalğanın hündürlüyü 5,3 metrə çatıb. Yağışlı və küləkli havanın ayın 24-də səhər saatlarında kəsiləcəyi gözlənilir.